Bugün Salyanda daha bir dəhşətli qətl törədilib. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, hadisə saat 16 radələrində rayonun Pambıq kənd kəndində baş verib. 1963-cü il təvəllüdlü Rahilə Əliyeva və onun oğlu, 1992-ci il təvəllüdlü Bəhruz Əliyevin öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 1981-ci il təvəllüdlü Ziya Əliyevin aralarında yaranmış mübahisə zamanı kəsici alətlə zərbələr endirərək qardaşı arvadı Rahilə Əliyeva və onun oğlu Bəhruz Əliyevi qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Hadisədən sonra Ziya Əliyev könüllü olaraq istintaqa təslim olub və şübhəli şəxs qismində tutulub. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.7-ci 2 və daha çox şəxsi qəsdən öldürmə maddəsi ilə cinayət işi başlanaraq ibtidai istintaq aparılır. Qeyd edək ki, bugün Salyanın Kərimbəyli kəndində ər və arvad qətlə yetirilib.